Mən həmişə Azərbaycan xalqının dəstəyini hiss etmişəm. Bu dəstəyə arxalanmışam. Mənim fəaliyyətimdə Azərbaycan xalqının dəstəyi əsas rol oynayır. Həmişə çalışmışam ki, xalqa sədaqətlə, ləyaqətlə xidmət edim. İl 2018. Hamı sevincli. Xalq yenidən seçdiyi lideri ilhamı ilə bir yerdə. Bəli, həmin ləyaqətli və sədaqətli xidmətə arxalanan insanlar yenidən önündə İlham Əliyevi görür. Ona olan sevgi xalqın sarsılmaz birliyinin təcəssümünə çevrilir. Görürəm ki, burada toplaşanların əksəriyyəti gənclərdir. Ölkəmizin gələcəyi sizin əlinizdə olacaq. Biz müstəqil ölkəyik, güclü ölkəyik. Tutduğumuz yolla gedirik və əminəm ki, Azərbaycanı xoşbaxt gələcəyinə gətirəcəyik. Eşq olsun Azərbaycan xalqına, yaşasın Azərbaycan! Ölkə rəhbəri Milli Məclisdə keçirilən andiçmə mərasimi zamanı söylədiyi nitqində də xalqın dəstəyini diqqət önünə çəkir. Bu dəstək mənə güc verir. Mən bu dəstəyə arxalanıram. Və xalqı bir daha əmin etmək istəyirəm ki, bundan sonra da mən xalqa və vətənə ləyaqətlə xidmət edəcəyim. Belə də oldu. Daima xalqın sözünü dilində hallandıran. Ən böyük dəstəyinin məhz Azərbaycan xalqı olduğunu deyən Prezident İlham Əliyev yalnız sözdə deyil, elə əməldə də dediyi fikirlərinin üzərində dayandı. Yaş fərqi, baş verən problemlər, məsafələr demədən özünü daima xalqın arasında tapan ölkə başçısı ona verilən dəyərin hər səfərində haqqını verdi. Onunla seyf etmək istəyən insanlara, xüsusən gənclərə olan diqqəti, boyu ucu olduğuna görə şəkil çəkdirmək istəyən az yaşlı uşaq üçün əyilməsi, xalqı olan sevgisinin göstəricisi olub, qəlbləri fəth etdi. Görüntülər insanda yalnız xoş hisslər yaradır. Xalqın rəhbərini və rəhbərin xalqını bu qədər sevməsi düzgün seçimin göstəricisidir. Ona olan hörmət və sevgi yalnız yaxşı prezident olmasına görə deyil, eyni zamanda xalqdan biri olduğu üçün ölçülür. Eynən bu kadrlar kimi. Xanımı, birinci vitse-prezident Mehriban Əliyeva ölkə rəhbəri ilə şəkil çəkdirmək istəyənlərin telefonunu alaraq özü çəkiliş edir, prezidentlə bir yerdə ağac əkir. Bütün bunlar isə bir söz deyir, qarşılıqlı sevgi. Sadəlik onun idarə etməsinin əsas sütunudur. Onun həm paytaxtda, həm də regionlarda sadə insanlarla görüşlər zamanı yaratdığı səmimi abuhava bunu bir daha sübut edir. Gördüm yuvan məskənim sən Azərbaycanım, anam doğma vətənim sən Azərbaycanım. Suları keçir. Yox, yox. Bir vurdu. Bir kreslo koymuşuz. Adi stuldan yoktu. Yere götür. Öyle şeylere yol verme olmaz. Gel ya. Öl bak. Bak böyle. Bir sözlə, o, xalqın yanında rahat olması üçün hər cür şəraiti yaradır. Təkcə, gəncə yaxınlaşaraq video çəkməsi, növbəti dəfə prezident seçiləndən sonra onu görmək üçün ağlayan uşaqla görüşməsi bunun bariz nümunəsidir. Xalqın probleminin daim qeydinə qalan prezident İlham Əliyevin tez bir zamanda onların həllini tapması üçün verdiyi göstərişlər isə onun məsələyə diqqətsiz qalmadığından xəbər verir. Mən bugün gəlmişəm ki, işlərə özüm nəzarət edeyim, müvafiq göstərişlər verim. Və sizinlə görüşüm. Burada mənə verilən məktubların hər birinə baxılacaq. Bu sadəlik nümunəsini də daim diqqət önünə çəkən Prezident İlham Əliyev dövlət məmurlarının da xalqa yaxın olmasını, özlərini xalqın nümayəndəsi kimi aparmalarını tapşırır. Dövlət məmurları xalqla bir yerdə olmalıdırlar. Mən həmişə demişəm, hər bir dövlət məmuru, o cümlədən də Prezident xalqın xidmətçisidir. Xalq etibar edib bizə və biz də bu etibarı, inamı hər gün doğrultmalıyıq. Doğrultdu. Daima qəlbimizdə qara yara açan Qarabağ problemini həll edib, əzəli torpaqlarımızı geri qaytararaq Azərbaycanın və onun ordusunun gücünü düşmən Ermənistana, eyni zamanda dünyaya göstərərək adını tarixə yazdırmaqla. Biz bu qələbəni çoxdan gözləyirdik. Bizim xalqımız bu qələbəyə layiqdir. Bizim xalq qalib xalq.